Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yanvarın 1-dən pensiya ve maaşlar artırılsa da, ictimaiyyətdə yenə də narazılıklar var. İnsanlar bu artımdan sonra ərzaqların 20-50% aralığında bahalaşdığını bildirirler. Bəs bu il bahalaşma nəzərə alınaraq maaş ve pensiyalar yeniden artırıla bilər mi? Bu saat az haber verir ki, mövzunu Global Info AZ'a şerh edən iqtisadçı Natiq Cəfərli deyib ki, maaş ve pensiyaların yeniden artırılması için büdcəyə əlavələr ve değişiklikler edilməlidir. Onun sözlərinə görə bunu başqa cür etmək mümkün deyil. Yaxın zamanlarda belə bir değişikliklerin olacağını düşünmürəm. Amma bizdə son illər may-iyun aylarında büdcəyə yenidən baxılır. Ola bilər ki, elə may və iyun ayında büdcəyə yenidən baxılarkən müəyyən artımlar nəzərdə tutulsun. İqtisadçı deyib ki, maaş və pensiyaların yenidən artırılması may-iyun aylarına qədər Azərbaycandakı iqtisadi vəziyyətin rəqəmsal ifadəsindən asılı olacaq. Yəni artım məhz neft qiymətlərindən, neftin hasılatından, Azərbaycanın əlavə gəlir əldə edib etməsindən asılı olacaq. Bunlar baş verərsə, neftin qiyməti də kifayət qədər konfortlu zonada olarsa, ola bilər ki, may-iyun aylarında büdcəyə yenidən baxılsın. Bu zaman müəyyən yeni artırımlar da nəzərdə tutula bilər.